Bu yazı, bu şeir erkən dünyaya göz açandan, ətrafı duyandan görüb, bilib böyüdüyümüz yerlər yadıma düşdü həmişəki kimi. Xüsusən də bu yaz gələndə, yəni bahar gələndə, necə ki bizdə Pirsaat çayının mənəm deyən səsi ucalırdı, nərinləyirdi, Baba dağının qarı əriyirdi, yəni onun o səsinə bir səs də qatırdı, artırırdı. Sellər sular daşırdı hər tərəf, canlanırdı yaz fəsli, yaz gələndə həmişə. O hallarda daha çox yurdumuz, kəndimiz, elimiz, ovamız yadıma düşür. Elə o anda da bu yazı yarandı. Ona görə indi göndərirəm sizlərə. Xoşbəxt olun. Çöl çayır göyərib sular daşanda, obamız, elimiz yadıma düşər. Bahar buludları dağdan aşanda, sən orta belimiz yadıma düşər. Bir soraq verən yox ötən çağlardan, həsrət qaldığımız alma bağlardan. İlk bahar gələndə qarlı dağlardan, kükrəyən selimiz yadıma düşər. Qoyun quzu gələr çay qovuşandan, zağananın iyi tərli yoşandan. Baba dağ boylanar şər qarışandan, həm qanlı gölümüz yadıma düşər. Sanki boşalıbdır ovun bərəsi, təkləsiz qalıbdır təklə dərəsi. Amma qulağımda o elin səsi, konuşan dilimiz yadıma düşər. Xəyalı başımda gəzən gözəldən, surəti boylanan göy göz xəzərdən, bir ürkək baxışdan, bir yad nəzərdən, titrəşən telimiz, titrəyən telimiz yadıma düşər. Mənə əl eyləyən xəyal həmdəmi, deyir unudarsa oba el səni, müəllim, öldürər bu nisil məni. O keçən günümüz yadıma düşər. Salamat olun.